Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli izləyicilərimiz. İstifadə etdiyiniz texnika digər texnikalardan istəyirsiniz fərqlənsin, həm at gücü, həm komplektasiya, həm belə görünüş cəhətdən, onda Belarus 1523 texnikası tam sizə görədir. 2025-ci il texnikası limitli sayda istehsal olunur zavodda, qısa bir müddət ərzində müştəriyə təhvil verilir texnika. Təqribən şəxsiyyət vəsiqəsi vön təqdim edirsiniz, texnikanızı seçirsiniz, ürəyinizə yatdı, texnikanızı sizə təhvil veririk. Mühərrik bir müştərilərimizin çoxusu bu köhnə modeldə qırmızı rəngdə idi. Müştərilər bildirdilər ki, bir dəyişiklik olsun. Onu da Belarusiyaya bildirdik. Qara rəngdə göndərdilər. 2025-ci il modeldir. 155 at gücüdür. Torpaq riperindən tutmuş frezinə kimi istənilən lazer mala ağır aqreqatların hər birində 155 at gücünə malik olan istənilən aqreqatda rahat şəkildə istifadə edə bilirsiniz. Rahatçılığına isə söz ola bilməz. 2025-ci il model texnikaya sahib olmaq istəyirsinizsə, aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Sizlər də Belarus texnikasına sahib olun. Sağ olun, salamat qalın.